Kim diyebilirdi ki 2021. yıl May ayının 12'sinde Mirşahin Şuşanın merkezinden Xarı Bülbül Festivalı barədə reportaj verəcək. Heç kəs deyə bilməzdi. Hətta ən nikbin, ən optimist tamaşaçımızın da belə inamı üçün çox böyük bir həqiqətdir. Bugün bu xoşbaxtlığı biz yaşayırıq. Və Azərbaycan Respublikasının hər bir vətəndaşının yaşadığı bu xoşbəxtliyi mayın 12-sinin bir sıra rəmzləri fonunda izah eləməyə çalışacağım. Gəlin yadımıza salaq. Mayın 12-si hansı günü idi bizdən ötürü? Mayın 12-si bizdən ötürü Ermənistan-Azərbaycan sərhədində elan olunmuş ateşkəsin il dönümüdür. Hər il biz bu günü monitoring nəticələri barədə hesabat verməklə yad edirdik. Bugün başqa rəmzlər var. Təbii ki, başlıca rəmz Xarı Bülbül Festivalının start götürməsi. Amma Xan qızı Natəbanın adını daşıyan bulağa da bugün su gəldi. Yeni məscidin təməli də bugün qoyulur. Və bütün bu proseslər Azərbaycan Ali Başkomandanı İlham Əliyevin birbaşa iştirakı ilə, birbaşa icrası ilə həyata keçdi. Bugün Xarı Bülbül Festivalında Azərbaycan xalqının milli mənəvi dəfinələri nümayiş olunurdu. Buğam, xalq mahnıları və onlardan heç də az əhəmiyyəti olmayan xalqların, çoxsaylı xalqların sənət nümunələri dinləyicilərin, tamaşaçıların ixtiyarına verilir. Şuşanın cıdır düzündə böyük bir incə sənət, mahnı, nəğmə, rəqs tonqalı qalanmışdır. Bu tonqal bir neçə ay bundan qabaq Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin qaladığı Novruz tonqalına nə qədər oxşuyur. Bu tonqalın dilləri yandırmırdı. Bu tonqalın dilləri isidirdi və cıdır düzündən bir neçə yüz metr kənarda və aşağıda Xankəndi şəhərində Azərbaycanın digər vətəndaşları, ermənilər bu musiqi sədalarını eşitdirdilər və onlar bir şeyi yəqin ki anlayırdılar və anlamalıydılar ki, Azərbaycan dövlətinin bugün bu mahnıları, bu havaları, havacatları, zəngülələri həm də onlara ünvanlaması eyni zamanda bütün bəşəriyyəti göndərilən xoş məramlı mesajlardır. Biz müharibə istəmirik. Bizdən ötürü Dağlıq Qarabağ məsələsi artıq yoxdur. Dağlıq Qarabağ söhbəti Azərbaycan dilində yoxdur. Azərbaycanda Qarabağ var və Qarabağ da Azərbaycanın tərkib hissəsidir. Və bugündən etibarən Azərbaycanın münaqişəsinin Dağlıq Qarabağ adını daşıması həm də Xarı Bülbül Festivalında səslənən mahnıların qanadları ilə öz ispatını tapdı, öz təsdiqini tapdı. Bugün Prezident İlham Əliyev Şuşada əbədi olacağımızla bağlı növbəti dəfə mesaj verdi. Bu mesajın bir neçə mənası var idi. Şuşa, məndən ötürü şəxsən, Dağlıq Qarabağdan qat-qat böyük mənəvi ərazidir. Çünki Şuşa təkcə Dağlıq Qarabağı yox, Azərbaycanın bütün mədəniyyətini əks elətdirir mərkəz olaraq. Və Dağlıq Qarabağda bu mərkəzin balaca bir bucağıdır. Bu baxımdan Şuşada Xarı Bülbül Festivalının keçirilməsi və möhtəşəm Polad Bülbüloğlunun Azərbaycan mahnısı ilə festivalın birinci gününün başa çatması eyni zamanda Azərbaycan həm də başlaması deməkdir. İşğaldan azad olunmuş ərazilərimizlə, işğaldan azad olunmuş ərazilərimizlə öz ərazi bütövünü təmin etmiş yeni Azərbaycanla. Beləliklə, Şuşada Xarı Bülbül vaxtı ilə bugün may ayının 12-sidir. Ateşkəsin elan olunduğu günün il dönümü deyil. Mayın 12-si məhz Azərbaycanda Xarı Bülbül Festivalının start götürdüyü gündür. Xan qızı Natəbanın bulağının suyunun gələn günüdür və möhtəşəm məscid təməlinin qoyulduğu gündür. Və Azərbaycan dövlətinin, Azərbaycan xalqının Müzəffər Ali Başkomandan İlham Əliyevin iradəsi ilə səmalarımızda həmişə iki səs, iki səda paralel qanadlanacaq. Azan sədası və muğam sədası.